Azərbaycanın Ermənistana qarşı ərazi iddiası yoxdur. Prezidentin xüsusi nümayəndəsi Ermənistanın absurd ittihamlarına cavab verdi. Laçınlaşan Yeni Laçın. Ecazkar görünüşü ilə göz oxşayan şəhərdən xüsusi reportaj. İsrail ile Hamas arasında gerginlik daha da artır. Əl-Şifa xəstəxanası ətrafında gedən döyüşlərdə həyatını itirənlər var. Madrid yenidən döyüş meydanına çevrildi. Keçid üçün nəzərdə tutulan keçilməz səkilər. Tovuz sakinlərinin səki dərdi İTV Xəbərdə. Salam, hörmətli tamaşaçılar. Bugün Azərbaycanda Konstitusiya günüdür. 1995-ci ildə qəbul olunmuş Konstitusiya müstəqil Azərbaycanın ilk əsas qanunudur. Azərbaycanın birinci Konstitusiyası 1921-ci il mayın 19-unda 1-ci Ümumi Azərbaycan Sovetlər Qurultayında qəbul edilib. Azərbaycan SSR-nin 1978-ci il aprelin 21-də qəbul edilmiş son Konstitusiyası da əvvəlki Konstitusiyalar kimi SSR-i Konstitusiyasına uyğunlaşdırılmış şəkildə idi. Azərbaycan müstəqillik əldə etdikdən sonra yeni konstitusiyanın hazırlanması zərurəti yarandı. Bunun üçün Ulu Öndər Heydər Əliyev başda olmaqla xüsusi komissiya yaradıldı. Konstitusiya layihəsi ümumxalq müzakirəsinə verildi. 1995-ci il noyabrın 12-sində ümumxalq referendumu ilə müstəqil Azərbaycanın ilk konstitusiyası qəbul olundu. Həmin gündən 12 noyabr Azərbaycan Respublikasının konstitusiya günü kimi qeyd olunur. Azərbaycanın Ermənistana qarşı ərazi iddiası yoxdur və son günlər Ermənistanı işğal etmək planı ilə bağlı yayılan xəbərlər tamamilə əsassızdır. Bu fikirləri Prezidentin xüsusi tapşırıqlar üzrə nümayəndəsi Səfir Elçin Əmirbəyov İtaliyanın Interis Analitik xəbər portalına müsahibəsində bildirib. Səfir qeyd edib ki, bu cür yalan xəbərlərə səbəb kimi Zəngəzur dəhlizi adlandırılan nəqliyyat bağlantısı göstərilir. Əgər Ermənistan dəhliz sözünü bəyənmirsə, keçid, yol, bağlantı və digər terminlərdən istifadə oluna bilər. Jurnalistin nə qədər erməni əsirli Azərbaycan vətəndaşı Qarabağdan qaçıb və neçəsi qalıb sualına cavabında isə Elçin Əmirbəyov Azərbaycan vətəndaşlığı üçün müraciət edən və separatçı hərəkətlərdən əl çəkmək öhdəliyi götürən mindən az insanın qaldığını bildirib. O qeyd edib ki, Azərbaycan hökuməti Qarabağ ermənilərinə ölkəni tərk etməməklə bağlı çağırışlar edib, onların qayıtmağına imkan veren portal yaradılıb və bu insanların təhlükəsizliyinə, hüquqlarına, iqtisadi rifahına zəmanət verilib. Laçının işğalçılardan azad edilməsi həm döyüş meydanında, həm də diplomatiya və danışıqlar formatında tam qələbə ilə başa çatdırıldı. Ermənistanın 30 ilə yaxın viran qoyduğu, taladığı sərvətlərini istismar etdiyi Laçın torpağına indi firavan həyat qayıdır. Bugün Laçın şəhəri ecazkar bir görkəm alır. Burada regionda analoqu olmayan modern evlər tikilir. Geniş küçələr, parklar salınır. Daha da gözəlləşən və abadlaşan Laçından əməkdaşımız Zeynəb Fərəczadə danışacaq. Laçında tikinti işləri davam edir. Quruculuq işləri aparılır, yeni layihələr həyata keçirilir. Bununla bərabər ailələrin köçü tam təmin edilir. Azad edilmiş ərazilərə, Qarabağlıların dədəbaba torpaqlarına köçü davam edir. Köçürülən ailələr vaxtilə yaşadıqları bərpa edilən və ya yenidən tikilən evlərdə məskunlaşır. Bu il Laçın rayonunun Zabux kəndinə və Laçın şəhərinə ilk köç reallaşıb. Artıq 250-dən çox ailənin, yəni mindən çox sakinin daimi məskunlaşması təmin edilib. 31 il həsrətdən sonra öz doğma elimizi obamıza qovuşmuşuq. Hökumətimizə minnətdarıq. Allah qazilərimizə can sağlığını, şəhidlərimizə rəhmət eləsin, Ali Baş komandamızın da canını sağ eləsin ki, bizi öz kəndimizə, öz vətənimizə qaytarıb. Yenidən qurulan şəhər, canlanan torpaq, doğma torpağı qayıtmağın sevincini yaşayan yüzlərli Laçınlı var. Böyük səfərdən sonra Qarabağ və Şərqi Zəngəzurda yeni quruculuq dövrü başlayıb. Həmin ərazilərin dirçəldilməsi, yenidən canlanması prioritet məsələlərdəndir. Şəhərin işğal dövründən sonra qısa müddətdə uzun yol qət edən Laçını isə yaxın gələcəkdə hələ çox yeniliklər gözləyir.
Laçın şəhərinin mərkəzində, əsas küçəsində tramvay fəaliyyət göstərəcək. Bu da öz növbəsində həm hərəkəti asanlaşdıracaq, həm də ekoloji cəhətdən təmizdir. Reysli tramvayların ekoloji cəhətdən təmiz, iqtisadi cəhətdən sərfəli və ən rahat ictimai nəqliyyat vasitəsi olduğunu nəzərə alsaq, layihə olduqca müsbət qarşılanır. Mən də Laçın rayonunun Sıralı kəndindənəm. 4 aydır burada şirkət təşkilatım Laçın rayonunda. 50-60 nəfər usta fəaliyyətini işləyir. Şəhər də çox yaxşıdır. Çox düşüncələr yaxşı yerdir. İşğaldan azad edilmiş ərazilərdə su təchizatı və kanalizasiya sistemlərinin bərpası və yenidən qurulması işləri də davam etdirilir. Laçın rayonu işğaldan azad olunduqdan sonra Laçında yenidən qurma və bərpa işləri sürətlə davam edir. Bizim də bu yenidən qurma və bərpa işlərində öz əməyimiz olsun deyə Laçın rayonunda can gönlündən işləməyə başladıq. Hal-hazırda arxamda gördüyünüz su artma testidir. Bu su artma testinin yəni ki, özəlliyi ondan ibarətdir ki, suyun tərkibindəki çirkabı 95% təmizləmə gücünə malik olan bir qurğudur. Bu qurğu hal-hazırda işlər davam edir bu qurğuda. Bir ay, ay yarımdan sonra artıq biz bu qurğunu tam təhvil verəcəyik. Laçın şəhərinin kanalizasiya sistemləri hamısı burada qurulubdur, hamısı burada olacaqdır. Burada azot olmalıdır. Azot hazırlanacaq, azot istehsal olunacaq və şəhərimizin bütün kanalizasiya sistemləri hamısı burada yerləşəcək. Təbii sərvətləri ilə zəngin Laçının geosiyasi əhəmiyyəti və turizm potensialı gələcəkdə ölkənin iqtisadi inkişafında böyük rol oynaması üçün olduqca sağlam zəmin yaradıb. 30 illik işğal dövründən sonra Laçın yenidən şəklənməyə başladı. Yeraltı və yerüstü suları ilə, dağı ilə, daşı ilə, hər çaları ilə Alayılvan Laçın günü-gündən gözəlləşir. Zeynəb Fərərzadə, Manav Quliyev, İTV Xəbər, Laçın. Madrid küçələri yenidən döyüş meydanına çevrilib. İspaniyanın Hakim Sosialist Partiyasının Kataloniyadakı separatçılarla sövdələşmə əldə etməsinə etiraz olaraq keçirilən növbəti aksiyada polislə toqquşmaya çevrilib. Asayiş keşikçiləri partiyanın qərargahı qarşısına toplaşanları güc yolu ilə kənarlaşdırıb. Nümayişçilər polis əməkdaşlarına daş və müxtəlif əşyalar atıblar. Hüquq mühafizə orqanı əməkdaşları isə gözyaşardıcı qazdan və digər vasitələrdən istifadə edib. İTV xəbərə baxırsınız. İstər Globusa, istərsə də dünya xəritəsinə baxanda dünyanın sanki mavi rəngli okeandan ibarət olduğunu görürük. Amma günümüzün reallığı anomal istilərin səbəb olduğu quraqlıqdır. Qardaş Türkiyədə susuzluq problemi ilə üz-üzədir. Şəhəri su ilə təmin edən su qaynaqları qurumağa başlayıb. Şəhər sakinləri isə vəziyyətdən çıxış yolu axtarışındadırlar. İstanbulu suyla təmin edən bəndlərin dron görüntüləri, kadrlardan ambarlarda suyun səviyyəsinin azaldığı su kimi aydın görünür. Elə rəqəmlər də suyun azaldığını göstərir. Məlumata görə, megapolisin su bəndlərində doluluq son 16 ildə ən aşağı səviyyə düşüb. İstanbulun əsas su anbarlarından biri olan Küçük Çəkməcə su hövzəsində suyun səviyyəsi ilk dəfə olaraq 17%-in altına düşüb. Bu göstərici 2023-cü ilin ən aşağı göstəricisi olmaqla yanaşı son 10 ildə oktyabr ayında İstanbulda qeydə alınmış ən minimum göstəricidir. Ümumilikdə İstanbulda olan 10 su anbarından 8-ində suyun səviyyəsi 20%-dən aşağı düşüb. Bəndlərin bəziləri tamamilə qurumaq üzrədir. Anbarların suyunun çəkilməsi bəzi amillərlə əlaqələndirilir. Havanın hərarətinin mövsüm normalarından yüksək olması və yağıntı miqdarının azalması onlardan bir neçəsidir. Mütəxəssislər belə davam edərsə, vəziyyətin daha da pisləşəcəyindən narahatdırlar.
Kasım sonundan itibaren ciddi bir şekilde yağmur almazsak, hele Ocak, Şubat aylarında kar yağmazsa hakikaten büyük bir sıkıntı yaşanacak gözüküyor. Çünkü kuraklıkla beraber herkes melene güveniyor. Melen çayına güveniyor ama melen çayı akmayacak. Daha debisi düşecek. Dolayısıyla İstanbul daha sıkıntılı günleri yaşayacak gibi gözüküyor. İstanbul'da əhalinin çoxalmasıyla sudan istifadə de müvafiq olarak artıb. Bu da bəndlərdə suyun həcminin azalmasına təsir edən faktorlardan daha biri olarak göstərilir. Quraqlıq Türkiyənin demək olar ki, hər yerində özünü büruzə verməkdədir. Bu isə təhlükənin böyüklüyünü göstərir. Ancaq çıxış yolları var. Altyapı çalışmaları noktasında su kaynaklarının daha da artırılabilmesi anlamında çalışmalar yapılması lazım. Bunun ötesinde özellikle çocuklarımızın ve gençlerimizin su tüketimi noktasında başta okullarda olmak üzere, ailelerde anne babalardan dahil olmak üzere bir eğitime tabi tutulması lazım. İsrafın önlenmesi gerekiyor. Su hayat mənbəyidir. Odur ki, təhlükənin ciddiliyi sudan istifadə edən hər kəsin narahat etməlidir. Ramin Hüseynov, Səma Hüseynova, Şəlalə Şəfiyeva, İTV Xəbər, İstanbul. Tovuzda piyadaların hərəkəti üçün nəzərdə tutulan səkilər zəbt olub. Mövcud vəziyyətdə isə sakinlər həyatlarını riskə ataraq məcbur qalıb avtomobil yoluna çıxırlar. Maraqlıdır, indi haqqında danışacağımız səkiləri keçilməz edən kimlərdir və buna səbəb nədir? Ağaçları kəsdilər, yerinə mərkəzdən truba basırdılar. Səkilər yenilənib, ancaq piyadaların hərəkəti üçün nəzərdə tutulan yolun ortasında keçilməz borular peyda olub. Görüntülər Tovuzda səkiləri yeni istifadəyə verilən küçələrdəndir. Şəhərin Əhməd Cavad, Yusif Sadıqov və digər ona yaxın küçəsində eyni vəziyyət müşahidə edilir. Şəhər mərkəzindəki küçələrdəki səkilər yeni tikilərək istifadəyə verilib. Lakin onların bəzilərində manilərin olması piyadaların bu səkidən istifadə etməsini çətinliyə salıb. Onlar məcbur olub məhz avtomobil yoluna düşərək buradan hərəkət etməli olurlar. Sakinlər keçilməz əngəllərin olduğu bu səkilərdən giləylidirlər. Dediklərinə görə yeni istifadəyə verilən bəzi səkilər artıq çöküb, bəzilərinin isə ümumiyyətlə tikintisi yarımçıq qalıb. Problem ondan ibarətdir ki, o düzələn səkilər hamısı yatıb indidən. Təzə düzələn səkilərdir. Yarısı da yarımçıq qalıb. Gör neçə aydır küçələ girmək olmur küçənin ortasında. Toz, torpaq təmizlənmir, süpürülmür. Manyodur ki, getmək olmur. Borular yolun ortasında borular var. Gedən adam təzədən səkiyədən yerə düşür, yolun ortasında düşür, təzədən belə səkiyə qalxmaq istəmir və ya qalxmaq onun üçün çətindir. Yaşlı adamlar ayaqlarını qaldıramalar, ayaqları ağrıyır deyin. Sonra bunları yaxşı olardı ki, bir əcənə divara tərəf ya tamamilə səkinin lap kənarına qoymaq lazım idi ki, insanlar rahat gedə bilsinlər. Elə yer var, yaxşı olur gedirsən. Elə yerdə var ki, çökəyə düşürsən, durbalara keçirsən, qaz durbasına keçirsən, ışıq durbasına keçirsən, internet durbasına keçirsən, o da mənasız olur. Məsələ ilə bağlı Tovuz rayon icra hakimiyyəti ilə əlaqə saxladıq. Öyrəndik ki, sözü gedən səkilərin tikintisinə ötən ildən başlanılıb və artıq yekunlaşmaq üzrədir. Səkilərin ortasındakı borulara gəlincə bildirildi ki, maniyələrin götürülməsi istiqamətində işlər həyata keçirilir. Proses küçələrin digər hissəsində də davam etdiriləcək. Ruslan Əhmədov, Vaqif İbrahim Xəlil, Aysən Ələkbərova, İTV Xəbər, Tovuz. Buraxılışımızın növbəti xəbəri Gənclər və İdman Nazirliyi Vətən müharibəsində qazanılan möhtəşəm zəfərə həsr olunmuş Qələbə Qaçışı adlı növbəti xeyriyyə yarışı təşkil edib. Qələbə Qaçışının iştirakçıları Dənizkənarı Milli Parkda 7 gözəl fəvvarəsinin yanından start götürüb, qürurla irəli şüarı ilə keçirilən qaçışa qoşulmaq istəyənlər qeydiyyat zamanı xeyriyyə məqsədi ilə minimum 10 manat iştirak haqqı ödəyib. Toplanan vəsait Yaşad fonduna iyanə ediləcək. Onu da xatırladaq ki, Qələbə Qaçışı 2021-ci ildən ənənəvi olaraq hər il keçirilir. Göyçayda isə 15-ci Nar Festivalı davam edir. 4 illik fasilədən sonra yenidən keçirilən festivalda rayonun 30-a yaxın kəndinin nar və nar məhsullarından ibarət sərgi ilə yanaşı, həm də satış yarmarkası da təşkil olunub. Ölkənin hər yerindən minlərlə insan iştirak etdiyi tədbirdə narla bağlı müxtəlif sərgilər, yarış və müsabiqələr təşkil olunub. Festival iştirakçılarına müxtəlif növdən olan dadlı narlar və onlardan hazırlanan məhsullar
məhsullar təqdim edilir. Burada nar və nar məhsullarının satışı da həyata keçirilir. Bu satış həm kəndlilərin rifah halını yaxşılaşdırılmasına, həm də şəhərdə bir bayram havasının yaranmasına səbəb olmuşdur. Nə qədər festival olubsa, biz bu festivalda Sumqayıt şəhərinin kollektiv olaraq gəlib iştirak eləmişik. Bu saata bu qədər hörmətli tamaşaçılar. İTV Xəbərin növbəti buraxılışı saat 15:00-da efirdə olacaq. Nəzərdən qaçırmayın.